Keçən il xərç çəkdi, övladın paltar, məktəblə bəsmət alırdı, amma övlad məktəbə getmədi, çox az getdilər də, belə deyək. Bu il nə etməlidir? Yəni hazırlıq görsünlər mi məktəbə rahat ya yox? Məktəb ayın 20-si başlayır və yəqin ki, mənə başa düşürəm ki, valideynlər bəli hazırlıq görməlidirlər də. Mən səmimi olaraq sualınızı başa düşmürəm, tam düz deyirəm başa düşmürəm. Hansı məndən cavabı, heç olmasa deyir.